Balakən rayonundandır və hal-hazırda Rəsul Çunayev görüşə çox gözəl başlayır. Rəsul Çunayev artıq ilk saniyələrdən rəqibin boynundan yapışdı, onu yerə sərdi. Rəsul Çunayev artıq bəli, erməni güləşçisinin məşqçisi də çox məyusdur, gücünü gördü. Erməni güləşçisi Azərbaycan pəhlivanının, Azərbaycan oğlunun gücünü gördü və daha bir çevirmə fəndi və eliklə təmiz qələbə. Təmiz qələbə və budur Rəsul Çunayev. Budur Azərbaycan güləşinin gücü, Azərbaycan pəhlivanının gücü və indi siz erməni güləşçisinin vəziyyətinə diqqət yetirin. Cəmi 23 saniyəyə Rəsul Çunayev erməni güləşçisinə qalib gəldi. Əhsən!